Salam xanımə, mənim ismim Salih Beksar. Mən Datoku mərkəzində web testləş kursu boyunca bir aydan beri təlim alıram haqqıma. Bu yerdəki şərait, atmosfer, mühit başqaça. Oxucularımız ham yaxşı, təcrübəsi kətdə. Web testləş kursuna mən web testləş deyən sahəyə yaşlıqdan qızıqıb başlayanmən. Datoku mərkəzi haqqında dostum etkəndən keyin bu yerə qızıqışını artdı. Keyin isə bu yerdə ondan ham kətdə sahə, yəni web dəsturçı buluş niyyətədə keldim. Ən əsasisi, gələcəkdəki məqsədim web dəsturləş kursunu bitirib çıxqandan keyin xuda xaqlasa, özümünün təcrübəmini aşırıb kətdə gigant kampaniyalarda web dəsturçı buluş.